Salam, hörmətli tamaşaçılar. Bu saat olan mədəniyyət xəbərlərini təqdim edirik. Əvvəlcə anonslara nəzər salaq. Dahi bəstəkar Fikrət Əmirovun 100 illik yubileyi münasibətilə Dövlət Akademik Filarmoniyasında tədbir keçirildi. Bu gecədə çıxış eləmək, yəni Fikrət Əmirov adına kollektivin belə deyim, solisti olmaq şərəflidir. Tbilisidə tanınmış Azərbaycan rəssamı Aida Mahmudovanın Cənnət Gözləyə Bilər adlı sərgisi açıldı. Aida Mahmudova bu əsərləri ilə bizə həyatın bütün qaranlıq məqamlarını xatırladır. Fəaliyyəti ilə seçilən peşə sahibləri mükafatlandırıldı. Onlar arasında kimlər var? 17-ci Bakı Beynəlxalq Caz Festivalı çərçivəsində Cazın Rəqsi adlı sərgi təqdim olundu. Beynəlxalq Muğam Mərkəzində Muğam Axşamlarının növbəti konserti keçirildi. İndi isə ətraflı dahi bəstəkar Fikrət Əmirovun 100 illik yubileyi münasibəti ilə keçirilən tədbirlər davam edir. Növbəti belə tədbir Mədəniyyət Nazirliyinin dəstəyi ilə Dövlət Akademik Filarmoniyasında keçirilib. İkinci əsr Azərbaycan musiqisinin dahi bəstəkarlarından biri Fikrət Əmirov. Xalqın musiqi dilini çox yaxşı bilən və onu musiqi elementlərinə məharətlə çevirən əsrin istedadlı bəstəkarı. Klassik musiqi sənətinin görkəmli nümayəndəsinin yaratdıqları milli mədəniyyətimizə yeni nəfəs qatmaqla dünya şöhrəti də qazandırıb. Dahi sənətkarın 100 illiyinə həsr olunan tədbirdə bu haqda danışıldı. Mədəniyyət Nazirliyinin dəstəyi ilə Müslüm Maqamayev adına Dövlət Akademik Filarmoniyasında keçirilən tədbirdə sənətkarın Azərbaycan musiqisinə töhfələrindən də söz açıldı. Fikrət Əmirovun operası, sivil operası, baletləri və digər yaratdığı musiqi əsərləri Azərbaycan musiqi xəzinəsinin gözəl inciləridir. Bu baxımdan mahnı janrının da bəstəkarın yaradıcılığında xüsusi yeri var ki, bugün filarmoniyada keçirilən tədbirdə həmin gözəl mahnılar səslənəcək. Bəli, səsləndi də. Həm ifaçılar, həm də dinləyənlər zövq aldı. Bir gənc xanəndə olaraq, gənc ifaçı olaraq, gənc nəslin nümayəndəsi belə deyim olaraq həqiqətən bu gecədə iştirak etmək mənim də payıma düşüb. Bu gecədə çıxış eləmək, yəni Fikrət Əmirov adına kollektivin belə deyim solisti olmaq şərəflidir, qürur vericidir. Dahi bəstəkarın 100 illik yubileyinə həsr olunan konsert proqramları paytaxtla yanaşı Bakıda da keçirilir. Yəni, hər kəsin yaşadığı məkanın aslı olmayaraq Fikrət Əmirov musiqisindən zövq alma imkanı var. Fəridə İsmailova, Aydan Əliyeva, Emin Tağıyev, Əntiqə Fərəcova, Mədəniyyət Xəbərləri. Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin təşkilatçılığı ilə Azərbaycan Milli Konservatoriyasında Fikrət Əmirov adına 6 nömrəli 11 illik İncəsənət Məktəbi adlı kitabın da təqdimat mərasimi keçirilib. Görkəmli bəstəkarın 100 illik yubileyinə həsr olunan tədbir haqqında növbəti sujetdə. Fikrət Əmirov adına 6 nömrəli 11 illik İncəsənət Məktəbinin təşəbbüsü ilə görkəmli bəstəkarın 100 illiyi ilə əlaqədar kitab təqdimatı keçirildi. Tədbirdə musiqi məktəblərinin direktorları, musiqi sevərlər, ziyalılar, sənət adamları, məktəbin məzun və tələbələri iştirak etdilər. Fikrət Əmirovun 100 məktəbin 60 illik yubileyinə həsr olunan Fikrət Əmirov adına 6 nömrəli 11 illik İncəsənət Məktəbi adlı 3 fəsildən ibarət kitabda məktəbin yarandığı ildən bu günə dək keçirilən tədbirlərin icmalı, Azərbaycan incəsənət xadimlərinin xatirələri və ürək sözləri toplanıb. 60 il bu məktəb fəaliyyət göstərirdi. 2002-ci ildə Fikrət Əmirov adını daşıyır və bugünə qədər Fikrət Əmirovun ənənələri biz saxlayırıq və şagirdlərə, yeni yetmələrə yönəldirik. Bu kitab bizim üçün də çox vacibdir. Tədbirdə bəstəkarın məşhur əsərləri səsləndirildi. Məktəbin uşaq xoru, konsert meisterlər və məzunlar vokal irsinin nümunəsi olan Mən səni araram, Ulduz romanı, Qatar, Bahar gəlir kimi mahnıları ifa etdilər. Xəyalə Quliyeva, Urfan Əliyev, Mədəniyyət Xəbərləri. 17-ci Bakı Beynəlxalq Caz Festivalı maraqlı tədbirləri ilə davam edir. Bu silsilədən festival çərçivəsində Cazın Rəqsi adlı sərgi keçirilib. Ekspozisiyanın əlvan tabloları ilə növbəti video materialda tanış olaq.
17-ci Bakı Beynəlxalq Caz Festivalı çərçivəsində rəssam Ramina Səadətxanın Cazın Rəqsi adlı fərdi sərgisi təşkil olunub. Sərgidə 18 böyük formatlı abstrakt rəsm əsəri nümayiş edilib. Ekspozisiyanın Cazın Rəqsi adlanması da təqdim edilən tabloların valihedici cazın sədaları altında yer alması. Bu tədbir hər il bizim şəhərimizdə baş verir. Bu əsərlərin adları çoxsu caz kompozisiyaların adlarından götürülüb. Cazın ruhunu dərindən hiss eləyən rəssam kompozisiyalarını ölçülərin, müxtəlif səthlərin və rənglərin ziddiyyətli vəhdəti əsasında yaradıb. Caz musiqisinin melodiyası, ritmi Ramina Səadətxanın əlvan tablolarında rəng sıçrayışları ilə əks olunur. Ekspozisiyadakı rəsimlərdə cazın coşğun keyfiyyətini, azad ruhunu, sərhədsizliyini görmək mümkündür. Hər bir rəsim musiqinin ilhamlandırdığı duyğuları, xatirələri təcəssüm eləyir. Cazın rəqsi sərgisi noyabrın 20-sinə dək davam edəcək. Vüsal Arifsoy, Allahverdi Məmmədov, Əfsanə Mehdiyeva, Mədəniyyət Xəbərləri. Davam edən Bakı Caz Festivalının növbəti konserti Beynəlxalq Muğam Mərkəzində keçirilir. Noyabrın 15-dən başlayan festival bir-birindən maraqlı proqramlarla caz sevərlərin zövqünü oxşayır. Müxtəlif ölkələrdən gələn caz ifaçılarını qonaq edən paytaxtımızda bugün daha bir məşhur musiqiçi çıxış edəcək. Konsert haqqında daha ətraflı məlumatı hazırda Muğam Mərkəzində olan əməkdaşımız Xəyalə Quliyevadan öyrənək. Salam Xəyalə, buyur, eşidirik səni. Salam, hər vaxtınız xeyir. Sizi və tamaşaçıları salamlayıram. 17-ci Bakı Caz Festivalı çərçivəsində növbəti konsert proqramı Muğam Mərkəzində baş tutub. Bir neçə gündür davam edən festivalda Türkiyədən, İsraildən, Braziliyadan caz ifaçıları paytaxtın qonağı olublar. Bugün isə Niderlandın məşhur caz triosu musiqi sevərlərin qarşısında çıxış edəcək. Qeyd edim ki, trionun üzvü olan Mike Del Ferro dünyanın 100-dən çox ölkəsində konsert proqramları ilə çıxış edib və gördüyünüz kimi hazırda da tamaşaçılar gəlmək üzrədir. Xatırladım ki, festival çərçivəsində növbəti tədbir sabahdan Muğam Mərkəzində baş tutacaq və ümumilikdə noyabrın 20-sinə dək caz festivalı davam edəcək. Bizim çatdıracağımız bu qədər. Buyurun, söz sizdə. Çox sağ ol Xəyalə. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Xəyalə Quliyeva idi. Buraxılışımız davam edir. Gürcüstanın paytaxtı Tbilisidə tanınmış Azərbaycan rəssamı Aida Mahmudovanın Cənnət Gözləyə Bilər adlı sərgisi açılıb. Bu barədə daha ətraflı Gürcüstan təmsilçimiz Şah İsmail Şəmmədoğlunun video materialında. Paytaxt Tbilisidəki Zurab Tseriteli müasir incəsənət muzeyində tanınmış Azərbaycan rəssamı, maraqlı əsərləri ilə dünyanın bir çox ölkəsini fəth edən Aida Mahmudovanın Cənnət Gözləyə Bilər adlı sərgisi açılıb. Sərginin açılış mərasimində Azərbaycanın Gürcüstandakı səfiri Faiq Quliyev, Gürcüstan Rəssamlar İttifaqının sədri Quram Tirtsvadze, ictimai siyasi və mədəniyyət xadimləri, Gürcü və Azərbaycanlı ictimai nümayəndələri iştirak ediblər. Sərgidə rəssam Aida Mahmudovanın müxtəlif janrlarda çəkilmiş 50-dən çox əsəri nümayiş etdirilib. Bizim məkanda Aida Mahmudovanın Cənnət Gözləyə Bilər adlı şəxsi sərgisi açılmışdı. Bu sərgi üçün bir il idi ki, hazırlaşırdıq. Buradakı əsərlər xüsusilə hazırlanmışdı. Gələn qonaqlar Zurab Tseriteli muzeyində bu əsərləri ilk dəfə gördülər. Sərgi 3 ay davam edəcəkdi. Aida Mahmudova Yarat Müasir İncəsənət Məkanının təsisçisidir. Tədbirdə iştirak edən sənətşünas, jurnalist Marina Abduladze də rəssamın yaradıcılığındakı məqamları yüksək qiymətləndirib. Mənim Azərbaycanlı rəssamlarla çox yaxşı münasibətim var. Azərbaycanlı rəssamlar hər zaman insanı düşündürür. Aida xanım Mahmudovanın əsərlərinin bugün Tbilisidə sərgilənməsi bizə böyük zövq verir. Onun əsərlərinə sükutla baxa bilmirsən. Bu əsərlərdəki mənanı dərk etmək lazımdır. Aida Mahmudova bu əsərləri ilə bizə həyatın bütün qaranlıq məqamlarını xatırladır. Bizə həyatın mənasını izah edir. Əsərlər möhtəşəmdir, doğrudan da çox möhtəşəmdir və insanların marağına çox səbəbi oldu və iynə atsan yəni yerə düşməz o dərəcədə, yəni insanların marağına səbəb oldu. Mən çox fəxr edirəm ki, biz Azərbaycanda belə bir sərgidə iştirak edirik.
Nümayiş olunmuş rəsimlər toplusu sərgini ziyaret edən həvəskar və peşəkar seyirçilər tərəfindən böyük maraqla qarşılanıb. Rəsim silsilələrində Ayda Mahmudova bir sıra mövzularla yanaşı xatirələr və nostalji hissləri araşdırır. Əsərlər daimi və sürətli dəyişikliklərə məruz qalan bir arxa planı Azərbaycanın təbii şəraitini, şəhər mühitinin lirik apabasını görməyə və hiss etməyə imkan verir. O, diqqətdən kənar yeri və bəzən unudulan mənzərələri əsərinin ön planına yerləşdirməklə vətənin özelliklerini təsvir edir. Qeyd edək ki, rəssamın bundan başqa Belçika, London, Roma, New York, Moskva və Bakıda qrup və fərdi sərgilər də daxil olmaqla beynəlxalq səviyyədə iri miqyaslı sərgiləri keçirdib. Şah İsmail Şəmmədoğlu, Elnur Əlizadə, Ruslan Həsənov, Mədəniyyət Xəbərləri. Bu il Azərbaycan Milli Xalça Muzeyinin yaranmasının 55 ili tamam olur. Bu münasibətlə dünyanın ilk xalça muzeyi olan Milli Xalça Muzeyində tədbir keçirilib. Eksponatlar arasında daxil edilən yeni kolleksiya təqdim olunub. Mövzunu Gülnaz Hacıyeva davam etdirəcək. Xalçaçılıq ənənələrinin yaşadıldığı, qədim xalça növlərinin qorunub saxlandığı, dünyanın müxtəlif yerlərindən Azərbaycan xalçalarının toplandığı məkan Azərbaycan Milli Xalça Muzeyi. Maddi və mədəni irs nümunələrimizin təbliği missiyasını həyata keçirən muzey bu il yaradılmasının 55 illiyini qeyd edir. Azərbaycan Milli Xalça Muzeyinin 55 illiyi xalq rəssamı, xalçaçı rəssam Lətif Kərimovun isə 116 illiyi münasibəti ilə muzeydə yeni kolleksiyanın təqdimatı keçirildi. Kolleksiyaya 18-19-cu əsrlərə aid olan Qarabağa aid tikmə və həmçinin iki qızıl sırğa aiddir. Kompozisiyalı tikmələr Səfəvi Saray emalatxanalarında hazırlanır və dövrün yüksək dəyərli dekorativ tədbiqi sənət əsəri sayılırdı. Qızıl sırğalar isə basma qalib üslu ilə Təbrizdə hazırlanırdı. Onların birisi və ilk növbədə çox belə tanınmış əsərdir. Bu özü Qarabağın tikməsidir. 18-ci əsrə aiddir. Bu tikməni biz neçə illərdir çox istəyirdik muzeyimizə alaq. Burada isə iki çox gözəl minalı, qızıl üzərində minalar, sırğalar var. Bu sırğalar Qacar dövrünə aiddir. Bu sırğaları biz Londonda Bonhams Həraçivlə evindən muzey kimi özümüz aldıq. Tədbirdə yeni kolleksiya haqqında məlumat verildi. Həmçinin xalça muzeyinin keçdiyi inkişaf yolundan Azərbaycanın ənənəvi xalçaçılıq sənətinin UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyasına salınmasından danışıldı. Eyni zamanda görkəmli alim, xalçaçı rəssam, xalça muzeyinin banisi Lətif Kərimovun xalçaçılıq sənətindəki töhfələrindən söz açıldı. Böyük tarixi inkişaf yolu keçən Azərbaycan xalçaları bu gün də elm kimi öyrənilir, tədqiq olunur və sorağı dünyanın ən məşhur muzeylərindən gəlir. Azərbaycan Milli Xalça Muzeyinin 55 illiyi bu mədəniyyətimiz üçün böyük bir hadisədir. Biz müstəqilliyimizi bərpa etdikdən sonra Azərbaycan xalçaçılıq sənətinin yaşadılması, inkişafı, təbliği dövlətimizin siyasətində xüsusi yer tutub. Azərbaycan xalçaçılıq məktəbinin bir çox dəyərli xalçaları dünyanın müxtəlif yerlərində İran xalçaları kimi təqdim olunurdu. Amma bu bizim xalça məktəbimizin. Azərbaycan Milli Xalça Muzeyi ötən illər ərzində milli irs nümunələrinin qorunub saxlanması və təbliği ilə yanaşı kolleksiyalarının zənginləşdirilməsi işində də böyük nailiyyətlərə imza atıb. Bizim kimliyimizdir, xalça bizim keçmişimizdir, xalça bizim tariximizdir. Ulu əcdadlarımızın fəlsəfi fikir və düşüncələrinin yazıldığı bir yazılı kitabədir. Əgər götürsək, hər bir xalça o kitabın bir vərəqidir. Biz demək o xalça muzeyində də çalışırıq ki, keçmiş adət ənənəmizi yaşadaq. Azərbaycan Milli Xalça Muzeyinin direktoru Şirin Məlikova və muzeyin digər əməkdaşları Mədəniyyət Nazirliyinin fəxri fərmanları ilə təltif edildilər. Sonda lotereya keçirildi və qaliblərə xalça mükafatı və digər müxtəlif hədiyyələr təqdim olundu. Gülnaz Hacıyeva, Elşad Heydarov, Sevgi Əlizadə, Əntiqə Fərəcova, Mədəniyyət Xəbərləri. Azərbaycan televiziya və radio verilişləri qapalı səhmdar cəmiyyətinin nəzdində yaradılan Bədii Şuranın növbəti iclası keçirilib. İclasda televiziyanın həyata keçirdiyi layihələr və bundan sonra reallaşdıracağı işlər barədə məlumat verilib.
Azərbaycan televiziyası tərəfindən cari ildə müxtəlif mövzularda 42 bədi və sənədi film istehsal edilib. Bu ilin sonuna qədər bu rəqəmin 50-yə çatacağını planlaşdırırıq. Bu fikirləri səsləndirən Azərbaycan televiziya və radio verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri Rövşən Məmmədov 2023-cü ildə 80 bədi və sənədi filmi istehsal olunacağını söylədi. Qeyd olundu ki, ilin sonunda Azərbaycan televiziyasında elektron arxiv sistemində tətbiq ediləcək. Orta və qısa dalğalarda yayımlanan Azərbaycan Beynəlxalq Radiosu üçün də FM dalğasında əlavə tezlik alınacaq və yaxın gələcəkdə efirə buraxılacaq. İclasda həmçinin Azərbaycan televiziyası tərəfindən 2023-cü ildə çəkiləcək Atabəylər və Qarabağ müharibəsindən bəhs edən Mistika adlı serial haqqında da məlumat verildi. Deyərdim ki, çox maraqlı görüşlərdən biri oldu və bugün də oturduq, mən də, mənim digər kolleqalarım da oturduq və hərəmiz deyəm ki, Aztevin həm uğurlarından, həm də ki, gələcək planlarında neyi görmək istəyərdi və yaxud necə olmalıydı, hamısını oturduq, yəni ki, bu cürə müzakirə elədik. Bədii Şura üzvləri tərəfindən həm ötən verilişlərlə bağlı, hazırda verilən verilişlərlə bağlı fikirlər səsləndirildi. Son dövrlərdə Aztevin'in auditoriyasının artması, Aztevin'in elə bir ki, imicinin artması, aktual mövzuların gündəmə gəlməsi, səsləndirilməsində bağlı çox müsbət fikirlər səsləndirildi. Yeni verilişlərin artıq auditoriyanın nə qədər rəğbət qazandığı haqqında fikir mübadiləsi aparıldı və qarşıda duran vəzifələr müəyyənləşdirildi və şübhəsiz ki, qarşıda duran vəzifələr cəmiyyətimizi daha da maraqlandıran problemlər üzərində yeni verilişlərin, yeni layihələrin, yeni filmlərin çəkilməsi və cəmiyyətimizə çatdırılması istiqamətində olacaqdır və bu da heç şübhəsiz ki, daha da auditoriyanın rəğbətini qazanacaq və Azərbaycan televiziyasının baxış sayını daha da artmasına gətirib çıxaracaqdır. İclasda Bədii Şura üzvləri Azərbaycan televiziyası, mədəniyyət və idman kanallarında nümayiş olunan verilişlərdə, o cümlədən Azərbaycan radiosunda yayınlanan proqramlarla bağlı fikir mübadiləsi apardılar. Ülviyyə Heydərova, Sehraç Azadoğlu, Mədəniyyət Xəbərləri. Öz fəaliyyəti ilə seçilən peşə sahibləri mükafatlandırılıb, onlar arasında kimlər var, növbəti sürətdən biləcəksiniz. Peşəsindən asılı olmayaraq öz sahəsi üzrə seçilənlər qiymətləndirildi. İlin ən yaxşı jurnalisti, həkimi, rejissoru, xanəndəsi, aktyoru, teleaparıcısına Simurq 2022 mükafatı təqdim olundu. Hər mükafat bir diqqət deyil, bir qayğıdır. Mən təşəkkür edirəm Simurq 2022 mükafatına görə. Təbii ki, bir hesabat ki, mən deyəsi olsaq, bu il bizim üçün çox xoş olub. Ona görə ki, zəfərimizdən sonra bax, bu tədbirləri keçirmək bizim üçün çox qürur vericidir. Azərbaycanda və dünyada baş verən mədəni yenilikləri peşəkarlıqla tamaşaçıların diqqətinə çatdırdığına və mədəniyyətimizin təbliğinə, xidmətinə görə Mədəniyyət Xəbərləri redaksiyası da mükafata layiq görüldü. Azərbaycan televiziyasının telesəhər proqramı ən uzun ömürlü səhər verilişi kimi təltif edildi. Mükafata layiq görülənlər arasında Azərbaycan televiziyasında yayımlanan sosial media gündəmi verilişinin aparıcısı Şaiq Ağayev də var idi. Xalq artisti İlham Namik Kamal isə uzun illərdir uğurlu səhnə fəaliyyəti ilə seçildiyinə görə təltif edildi. İl boyu müvəffəqiyyəti olan insanları burada qiymətləndirirlər. Bu da əlbəttə ki, bu da birlikdir. Bu da insanların, xalqın birlikdir. İlla ki, bu necə zəfər ilində olan birliyi necə deyirlər, Simurqdur. Ona görə də mən hər birini burada olan, öz adımdan, burada olan bütün mükafat alanlar hamısını təbrik edirəm. Ötən il olduğu kimi bu ildə il ərzində sorğu nəticəsində öz sahəsində uğurlu fəaliyyətinə görə seçilən insanlara bu mükafatı təqdim edirik. Təbii ki, burada bizim incə sənət nümayəndələrimiz var, ziyalılarımız var. Simurq mükafatı ilin yekununda öz fəaliyyəti ilə seçilənlərə təqdim olunur və mükafatlandırma mərasimi artıq ikinci ildir ki, həyata keçirilir. Çinarə Vagif, Sədrəddin Mirzəyev, Xəyaliyyə Quliyeva, Mədəniyyət Xəbərləri. Beynəlxalq Muğam Mərkəzinin ən uğurlu layihələrindən biri olan Muğam Axşamlarının növbəti konserti keçirilib. Səhnədə bu dəfə əməkdar artist Arzu Əliyeva və tərəqqi medallı 4-cü Beynəlxalq Muğam Festivalının qalibi Aytən Məhərəmova çıxış ediblər. Onlar Mirzə Hüseyn Şahnaz Muğamını səsləndiriblər. Beynəlxalq Muğam Mərkəzi Azərbaycanın muğamını gələcək nəsillərə ötürmək məqsədi ilə bir neçə layihə həyata keçirir. O layihələrdən biri də Muğam Axşamlarıdır. Bu dəfəki konsert milli musiqinin təbliğində gördüyü xidmətlərə görə mərkəzin solisti Tarzən Rövşən Qurbanovun mükafatlandırılması ilə başladı.
Beynəlxalq Muğam Mərkəzinin direktoru, xalq artisti Murad Hüseynov adından ifaçıya fəxri fərman və hədiyə təqdim edildi. Muğam axşamlarının bu dəfəki ifaçıları isə əməkdar artist Arzu Əliyeva və 4-cü Beynəlxalq Muğam Festivalının qalibi Aytən Məhərrəmova idi. Sənət yoldaşım, tərəqqi medallı Aytən Məhərrəmova ilə birlikə Muğam Mərkəzinin silsilə konsertlərindən olan Muğam gecəsində ifa edəcək. Bunun üçün çox qürurluyam. Bu həftə Muğam həftəsində mən və Respublikamızın əməkdar artisti Arzu Əliyeva klasik muğamlarımızdan sayılan Mirzə Hüseyn və Şahnaz muğamlarını ifa edəcək. Çox böyük həvəslə hazırlaşmışıq. Muğam ifaçıları Mirzə Hüseyn Şahnaz muğamını səsləndirdilər. Solistləri səhnədə Tarzən Rövşən Qurbanov, kamançada Ceyhun Muradov, kanonda əməkdar artist Təranə Əliyeva, udda Vasif Yusibli, balabanda Rafael Əskərov, nağarada isə Amir Mustafayev müşayiət edirdi. Qeyd edək ki, Milli Azərbaycan musiqisini, muğamlarımızı beynəlxalq səviyyədə tanıdan Muğam Axşamları layihəsi 2017-ci ildən həyata keçirilir. Sevinç Hidayət, Zaur Dadaşov, Sevgi Əlizadə, Xəyalə Quliyeva, Mədəniyyət Xəbərləri. Ümumdünya Fəlsəfə Günü ölkəmizdə fəlsəfə elmləri doktorları ziyalıların iştirakı ilə Fəlsəfə Gecəsi adlı tədbir təşkil etməklə qeyd olunub. Tədbirdə Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü fəlsəfə elmləri doktoru Səlahəddin Xəlilov fəlsəfənin insan təxəyyülünün formalaşmasındakı rolundan danışıb. Bildirilib ki, fəlsəfə tənqidi və sərbəst düşüncəni təşviq etməklə dünyanın daha yaxşı dərk olunmasına, daha çox inklüziv cəmiyyətlər yaradılmasına, dözümlüyün möhkəmləndirilməsinə və sülhə kömək edir. Tədbir zamanı görkəmli filosofun müəllifi olduğu kitablar da oxuculara təqdim olunub. Bizim ilk vəzifələrimizdən biri Azərbaycanda milli fəlsəfi fikrin inkişafına nail olmaqdır. Milli fəlsəfi fikir də dünya fəlsəfi fikir kontekstində oluşur. Digər tərəfdən də milli fikir ənənələri üzərində oluşur. Bu iki cərəyanı da biz birləşdirmək məqsədini qarşıya qoymuşuq və Azərbaycan filosofları düşünürəm ki, bu vəzifənin öhdəsindən gələcəklər. Əlişir Nəvayi adına Özbəkistan Dövlət Akademik Böyük Teatrının Bakıya qastrol səfəri davam edir. Səfər çərçivəsində teatr bu dəfə Rigoletto operasını tamaşaçılara təqdim edib. Giuseppe Verdi'nin əsəri Azərbaycan Dövlət Opera və Balet Teatrında səhnəyə qoyulub. Qeyd edək ki, dünyanın ən məşhur operalarından biri olan Rigoletto operasını Verdi cəmi 40 günə yazıb. Operanın premyerası 1851-ci il martın 11-də Venesiyanın La Fenice teatrında baş tutub. Operada hadisələr İtaliyanın Mantua şəhərində cərəyan edir. Ölkəmizin zəngin mədəniyyətə malik turizm imkanları bu dəfə Madriddə təbliğ olunub, ətraflı sonuncu video materialda. İspaniyanın Madrid şəhərində Azərbaycanın turizm imkanlarının təbliği və tanıdılması məqsədilə tədbir keçirilib. Mərasimdə İspaniyanın hökumət üzvləri, Ümumdünya Turizm Təşkilatının nümayəndələri, İspaniyada akreditə olunan diplomatik korpusun rəhbərləri iştirak ediblər. Tədbirdə eyni zamanda Azərbaycanın Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyevin başçılıq etdiyi nümayəndə heyəti də iştirak edib. Çıxış edənlər Azərbaycanda son illərdə turizm sahəsinin inkişafından və ölkə rəhbərliyi tərəfindən göstərilən diqqətdən söz açıblar. Daha sonra tədbirin hissəsində əməkdar artist Tarzən Şəhriyar İmanov instrumental qrupun müşayiəti ilə Azərbaycan və dünya musiqisini ifa ediblər. Sevinç Hidayət, Röyə Bənənyarlı, Mədəniyyət Xəbərləri. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracağımız mədəniyyət xəbərləri var idi. Sağ olun, sağlıqla qalın.